Fevralın 17-sində Münxendə Azərbaycan Prezidenti İlham Əliyevin İsrail Müdafiə Naziri Yoav Qallantla görüşü olub. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Prezident İlham Əliyev Yoav Qallantı İsrailin Müdafiə Naziri vəzifəsinə təyin olunması münasibətilə təbrik edib, onunla Azərbaycanın Müdafiə Naziri arasında təmasların və telefon danışıqlarının olduğunu məmnunluqla vurğulayıb. Dövlət başçısı Azərbaycanla İsrail arasında münasibətlərin dostluq və tərəfdaşlıq xarakteri daşıdığını, müxtəlif sahələrdə o cümlədən müdafiə və hərbi texniki sahədə əməkdaşlığın inkişaf etdiyini bildirib. Prezident Əliyev Azərbaycanın İsraildə səfirliyinin tezliklə fəaliyyətə başlamasının əlaqələrimizin inkişafına daha böyük töhfə verəcəyinə əminliyini ifadə edib. Daha sonra görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.